Günde bir kerpiç düşür ömrümün sarayından. Günde bir kerpiç düşür ömrümün sarayından. Əvvəla bir sual verim. Xatırladınız? Xatırlamayanlar üçün deyim ki, bundan sonra artıq xatırlasaz da keçdi. Özünün də mahnıda dediyi kimi, bugün o ömür sarayının sonuncu kərpici də düşdü. İndi o şaqraq səsli, hər zaman gözü yolda qalan, həyat dolu sahibə Əhmədova bugün artıq yoxdur. Ərəb zəngimiz əbədiyyətə qovuşdu. İllərdir tək tənha, şəraitsiz evdə yaşayırdım. Son illər xəstəliyi ucbatından heç çölə də çıxa bilmirdim. Elə gözü yolda idi, gözləyirdi, umurdu. 2021-ci il idi mən onun qonağı olanda. Həmin gün gəlişimizə uşaq kimi necə sevinirdi, bir görəydiz. Qapını açan kimi də ilk sözü o olmuşdu ki, kaş zamanında əlini çörəyə çatdırdıqlarım da gəlib qapımı belə döyərdi. Çox xoş oldu. Mən də bir arzu uyardım ki, sənət adamlarımdan gəlsin, bir qapımı döysin həvəslə. Nədənsə sağlığında qiymət vermək bu qədər çətin və ağır olurmuş sən demə. Səhnə üçün də çox darıxmışdı ərəb zəngimiz. O günlərin acısını yalnız geriyə qalan xatirə şəkilləri ilə ovudurdu. Çox darıxmışam, nəyim? Həlbət ki, o qədər darıxmışam. O qədər darıxmışam, amma üzə gecdi. Səhnələrdə sanki, nə bilim, başqa bir aləmdə olurdum səhnədə olunca. Uzun sürən xəstəlikdən sonra əməkdar artist sahibə Əhmədova bugün yaşadığı evdə vəfat edib. Arzular ürəyində, gözü yolda, nakam köçdü bu dünyadan. Əlvida, unudulmaz ərəb zəngimiz. Ömür keçdi, gün keçdi, cavan olmam bir də mən.